Tanınmış apacı, kimlerin sevimlisi, kimlerin ise o kadar da sevmediği Zaur Kemal kimdir? Zaur Kemal oğlu Gülmemmedov. Məlumatı keçməzdən öncə kanalımıza abunə olmağı və videonu beğenməyi unutmayın. İndi isə keçək məlumata. Zaur Kemal 19 dekabr 1974-cü ildə Gürcüstan Sovet Sosialist Respublikasında dünyaya gəlib. Orta məktəbi Bolnis rayonunda başa vurduqdan sonra 1993-cü ildə Azərbaycan Dövlət İncəsənət Universitetinin televiziya rejissoru fakültəsinə daxil olub. 1997-ci ildə təhsilini başa vurub, evlidir. Bartu və Rüstəm adlı iki oğlu var. Kariyerası Zaur Kemal aparıcılıq fəaliyyətinə 1998-ci ildə başlayıb. İlk dəfə Burç FM-də hazırda 100.5 FM radiosunda poligon verilişinin aparıcısı olub. Daha sonra Xəzər televiziyasında teleaparıcılıq fəaliyyətinə başlayıb. Televiziyada ilk layihəsi Ay Zaur verilişi olub. Daha sonra 5-5 layihəsi ilə məşhurlaşıb. 2016-cı ildə Əməkdar Mədəniyyət İşçisi adına layiq görülüb. 2018-ci ildə Radio Xəzər və 100.5 FM radiolarının direktorudur. 2020-ci ildən 106.3 FM-də Danışır Zaur proqramının aparıcısıdır. 2021-ci ildən ARB TV-də Həmin Zaur televerilişinin aparıcısıdır. Duetləri Xumar Qədimova ilə Ürəyim, Bir də gəlməyəcək mən tək qaldım. Damla ilə Əzizim, Aygün Kazımova ilə Sevdi Ürək, Mətanət Əsədova ilə Bu Adamla Sevdi. Və sonda bu cür nə məşhurlar və digər tanınmışlar haqqında məlumatlar əldə etmək üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.